Ben Mustafa Evrafik Mehremoğlu. Üç evladım var. Nermin 2004 yılın aprelin birinde anadan oldu. Döyüttük, boya başa çatdırdık. Mektebe daxil oldu. Orta mektebe. 9. sinifə kimi oxudu. Ondan sonra o mektebden çıxdı. Ailəli dostumuz var idi. Dedi ki, belə bir adamlar var, yaxşı adamlardır. Onlar senin kızı istəyirlər. Geldiler, 16 yaşında buna elçi düştüler, nişan taktılar. Ne dediler ki, bir toy elime deyim, sen ne danıştın? O boylu buxunlu olmaqla bir o uşaqdır, 16 yaşı vardı. Deyim, onu da gözləyərik. 17 yaşı bitti, dediler ki, biz toy elime istiyoruz. Dedim, məşhur, sen ne danıştın? 16 yaşı var, 17 yaşı var, sen ne danıştın? Deyim, yok, bizim elimizde pul var, tez burada toy elime istiyoruz. Neyse, razılaşdıq, ama hələ də xəcalət çəkirəm. Hələ də xəcalət çəkirəm mən balamı. 16 yaş nə yaşı idi ki, mən onu evləndirdim. Çox peşmanam, özümü bağışlaya bilmirəm. Mən Mustafayeva Samirə, Mehralı qızı. Mustafayeva Nərminin anasıyam. Gözləmədilər, əl çəkmədilər, gəlib-gəlib istədilər. Biz de verdik, özü de istedik, etdi, çaresiz verdik. Bilmirəm, nə qaldılar uşağıma, mehriban idilər. Sonradan o kızları ilə də gediş-gəliş yox, o yeznələri çox kobud. Abi bir iki ay içində onlar gəlib gedib doğru, ondan sonra bu işler baş verib, ona göre mehriban idilər. Biz zəhmət verməlisdim. Beni affet kızım. ...2022'nin sentyabrın 4'ünde kızı dünyaya geldi. Hal-hazırda 9 aylıqdır. Nəvəmin adı Səmad'ı adı. Günlərin bir günündə may ayında başladı bu proses bunlarda. Xoruz məsələsində xoruz çaqqal aparıb bir onda döydü kızımı. Sonra da diriyə qaz girib. Onda bir döydü, bizim xəbərimiz olmadı. Bilmirəm mən onu nədən qorxuzub, nə təri olubdu, niyə qorxuzubdu. Heç bir bu barədə bizə məlumat vermirdi qızım. Həmişə də gülüb danışıbdı, heç bir sirrini deməyibdi. Qızımı qorxuzublar, uşağı ilə hədəliyiblər, uşağını öldürəcəyik. Nəsə desən, nə sirləri var, heç bir xəbərimiz yoxdu. İndi bizə çatan məlumata görə uşağı döyürlərmiş həmişə. Həmişədən döyürlərmiş. Sonra da bunlar çıxartdılar ki, güya ki, mesaj söhbətini çıxartdılar. Zəng elədilər ki, dedilər ki, qızının telefonunda mesaj çıxıbdı. Dedik, nə mesaj ola bilməz. Nəsə getdik biz oraya, gedəndə gördük, bir yad nömrə ilə mesaj var. Qızımdan soruşduq, kimdir? Dedi ki, bunların yeznələridir. Mənim mesajı atıbdı. Onun sabahsı günü idi, qudam zəng elədi, mehribançılıq idi. Yəni, mehriban rəftar apardı, mənə dedi ki, qızın səndən danışmağı istəyir. Qızım da zəng, telefonda heç bir problem olmadığını dedi. Əvvəl nətər elə münasibət var idi, gülüb danışdı telefonla. Mesajı göstərdilər, biz getdik gətirməyə uşağı. Qoymadılar, paltarını yığmışdım, əlimdən aldılar, qoymadılar. İki aşkı gətirdim. Qızım gəlmək istəyirdi, qoymadılar. Dedilər ki, əvvəl necə yerə də ulaşıyıq, heç bir problem yoxdur. Amma biz gəlindən sonra döyüblər. Bir şey, həmin axşamı baldızı, qaynanası, yoldaşı, üçü də döyüblər, tip bacısını iğnə vurmağa çağırıblar, o qonşu kətdədir, özəniyə yaxındır. O da görübdür, vəziyyət xoşa gələn deyil, iğnə vurmayıb deyibdir, mənlik deyil deyibdir. İğnəni də qızımın baldızı vurubdur, həmin bu yandan döyübdür, bu yandan da iğnə vurubdur. Orada da iğnə vurubdur, ancaq Anagin Dimitrov
ağrı kəsici vurubdu. Səhərə kimi uşaq zarıyıbdı. Nə axşamdan bir məlumat verim, nə də skora çağırmayıblar. Səhər də 7-də 7-yə işləmiş mənə zəng elədilər ki, qızın vəziyyəti belədir, tez gəl. Mən də getdim, gördüm, heç xoşa gələn deyil, qızımın vəziyyəti heç yeri də görmürdü. Anasına ziyaralandı, dedi ki, ana, mən heç yeri görmürəm, dedi. Bir dənə nöqtəyə baxırdı. Harasına əl vururduqsa, ağrıdan çığırırdı. Qızın qaynatası dedi ki, valla, deyəsən, axşam pastel taxtdan yıxılıb, kravatdan. Deyəm, əşi, kravatdan yıxılıb belə şey olarmı? Ya, indi bilmirəm, başımız çıxmadı, bunlar nə oyun açıbdır, nə eləyiblərsə, apardıq xəstəxanaya. Doktor vardı, nevropatolog, soruşdu ki, bunu kim bu vəziyyətə salıb, buna nə olubdur, kim bu vəziyyətə salıb deyib soruşur. Nəsə, bir vaxt buna zəng gəldi, çıxdı qırağa, sonradan gəldi, dedi ki, buna beynə infeksiya yayılıbdır. Hamı bir rəşib mənim uşağımı dünyadan götürdü. Bədəndə müəyyən yerlərində ləkələr var, boynun dalında şiş var. Qonşu indi açıb deyir ki, bizə döyəndə görüblər, hamısını görüblər. Biri deyir, armatur vurubdu, biri deyir, iskan vurubdu, o ağır cehiz iskanları. Valla mənə əzab veriblər. Görmə balası var. Bir dənə orada dedi, mən zulüm görmüşəm dedi. Deyirəm, ay bala, mənə niyə deməyibsən onu, nə zulüm görübsən, heç nə demədi, sustu. Bir dənə də onun bircə ağlaya-ağlaya qızını soruşurdu. Səmanı gətsən, səmanı görmək istəyirəm. Qızımı gətir, meydini gətir, burada dəfin üçün gələndə. Oradan polis əməkdaşları gəldi, bura bizə gəldilər. Soruşdular ki, yezdin hansı, dedim, oldu. Elə də bunu apardılar, orada da boynunu alıbdı ki, vurmuşam, döymüşəm, hər bir cəhətdən boynunu alıbdı. Orada özü də tək o vurmayıbdı. Baldızı da vurubdu, qaynanası da vurubdu, özü də vurubdu. İyun ayının 21-də polis bölməsinin rəisi zəng elədi, dedi, şöbəyə gəl, getdim. Dedilər ki, ekspertin rəyi çıxıbdı, primaniya xəstəliyindən ölübdü. Deyimsən, nə darsan, ay rəis. Yox, belədir, problem yoxdur. Həmən günündə 21-i də o yeznəmi bıraxıblar. Səbəbkarlardan da biri, bunların mənim qızımın baldızının əri idi. O da 3 gündən sonra Mahaçqalıya qaçıbdı. Hər bir şeyi balakəndə qurma eləyib, mənim uşağımın ölümünü ört-basqır elədilər. Xoşqədəm xanımlar, sizin əməkdaşlarlar, hamınızdan xahiş edirəm.